Salam, değerli Hüseyin TV izleyicileri, hər birinizi salamlayıram. Kanalımızı abunə olub, like düyməsini basmağı unutmayın. Bəli, bu günləri Fuad Muradov haqqında danışacağım. Aşağıda da görürsünüz ki, Fuad Muradov öz Facebook səhifəsində şəhid analarını necə təhqir edir? Və deyir ki, şəhid analarına dövlət hər bir qayğı göstərir və bu qayğını hiss etməyənlər niyə gedib Ağacəpənin mitinglərinə qoşulurlar və nəyə görə o mitinglərdə öz haqlarını istəyirlər. Ora gedənlər, Qazaqda belə bir söz var, atdıranlardır. Fuad Muradov, atdıran sənin anandır, atdıran sənin bacındır, atdıran sənin nəslin, kökün, əqrəbələrindir, atdıran sənin məmədan taxanlarındır. Ay oğraş, abi şərəf, sənə demişdim ki, odla oynama, şəhid analarına dilin uzanmasın. Sən Mehriban Əliyevaya güvənib bu hərəkət edirsən, çünki səni maliyyələşdirən məhz Mehriban Əliyevadır. Bunu biz bilirik. Sən həmən Qazaqlı Alikin oğlu deyilsənmi ki, ermənilərə Azərbaycanın benzinini satırdı müharibə vaxtı. Öz əskərlərimizi arxadan güllələtdirib və onların valideynlərinə pulla həmən cənazələri satırdı. Həmən o bir şərəfin, həmən o eşeğin belindən gəlməmisən mi sən? Ay oğraş, ay atasını, anasını tanımayan bir şərəf alçaq. Sənin haqqın var ki, Azərbaycan uğrunda öz evladını, şəhid verən analarını bu qiyməti verirsən. Bilirsən mi niyə belə edirsən? Çünki sizin bir məqsədiniz var. Bu yapın kürkçülərinin ancaq bir məqsədi ola bilər. Azərbaycan xalqının qeyrətini sındırmaq. Amma tələsmə, sizin vaxtınıza çox qısa müddət qalıb. Heç darıxmayın. Hamınız Azərbaycanın qanunları çərçivəsində cavab verəcəksiniz bu xalqa.